Mən çox sevinirəm ki, bu qədər belə tərcüməçili iddiasında olan bu qədər gənclər var. Mən buna çox sevinirəm. Və bizim nəşriyyatda sizi salamlayıram. Bura bizim birinci mərtəbə və kitab satış mərkəzimizdir. İstəyirəm ki, bizim nəşriyyatla tanışlığı məhz buradan başlayaq, kitablardan. Biz 92-ci ildə yaranmışıq. Onda bir jurnal kimi və ilk jurnalımız Azərbaycanın müstəqillik aktını nəşr etməklə başlayıb və ilk Əbülfəz Elçi bəyin inaqurasiyasındakı çıxışı ilə başlayıb. Bizim əsas məqsədimiz dövlət, hüquqi dövlət quruculuğuna yardım etməkdir. Ona görə ilk jurnalımızda məhz xarici ölkələrin konstitusiyasını nəşr etmişik, Amerikanın, Fransanın, bütün demokratik ölkələrin konstitusiyasını yığıb, tərcümə edib və nəşr etmişik. Və 96-cı ildə biz nəşriyyat olaraq, artıq 95-dən başladıq, yenə də kitablar buraxdıq, tərcümələr etməyə başladıq falan. Və çox az hallarda bədii kitablar buraxırdıq. Amma əsasən, çünki bədii kitab bazarı yox idi. Biz hüquqi kitabların bazarını yarada bildik. Əl-əl ilk olaraq satmağa başladıq. Biz, mən Natiq müəllimdən çıxırdıq və jurnalları satırdıq. Onda ümumiyyətlə çox qeyri-adi gəlirdi adamlara ki, biz jurnal satırıq. Amma biz bunu etməliydik. Sonra kitablarımızı satırdıq. Hətta bir dəfə Xarici İşlər Nazirliyində bizi qovladılar orada. Bax, ilk kitabı da əslində Natiqin tərcümələri ilə başladıq. Hər sahədə istəyirik kitablar buraxaq. Hər gün iki kitab nəşr edirik. Bu bizim çatdığımız son bir uğurdur. İndi bax, bu kitabların ola bilər ki, hamısı satışa getmir, amma orta hesabından hər gün iki kitab. Düz onların içərisində deyək ki, qılınc və qələm kimi nəhəng kitab da var. Var o kitab burada. Belə bir kitab da var. Bu kitabı, bu bizim son nəşrimizdir. Dünənləri biz bunu nəşr etdik. Deyək ki, Anna Karenina kimi də böyük kitab var. Oxan, Cenevr kimi də deyək ki, Anna Karenina buradadır. Baxın. Bu bir seriyadır, klassiklər seriyasıdır. Və çox mükəmməl, bizim kitablarla bağlı çox irad səsləndirirlər ki, cırılır. Amma əmin ola bilərsiniz ki, cırılmır, da tuta bilərsiniz. Amma qılınc və qələm nəşr olunur da, bir də nəşr olunur. Hə, nəşr olunur. Hətta şey, Anna Karenina da, siz istəsəniz, darta bilərsiniz, dartın. İki tərəfdən götürə bilərsiniz, dartın, dart. Yəni, istəyirəm ki, bizimlə bağlı o ittiham, tez-tez səsləndirirlər ki, bəs qanunun kitabları dağılır falan. Mən anlamıram ki, niyə dağılır? Təbii ki, bəlkə də kitabların içərisində dağılanı var, amma bu kitab sevir ki, onunla biraz ehtiyatlı rəftar edəsin. Və biz dünyanın ən aparıcı yazarların müəllif haqlarını izinli almışıq. Deyək ki, Dan Brown'un bütün kitabları, biz çalışırıq ki, onun son əsərini, hətta deyək ki, Rusiyada çıxmadan bizdə nəşr olunsun. Bunun üzərində işləyirik. Coelho'nun əsas kitabları və demək olar ki, bütün əsərlərinin copyrightları bizdədir. Əlif Şafaqın copyrighti bizdədir. Orxan Pamukun copyrighti bizdədir. Özünün inkişafla bağlı, Azərbaycan cəmiyyətində çox ciddi bir problem var özünün inkişafla bağlı. Bu sahədə çoxlu ciddi kitablar buraxmaq fikrindəyik və bu barədə işlər gedir. 70-ə yaxın biz tərcüməçi ilə işləyirik, ən müxtəlif yerlərdə oturublar və gündəlik biz bunlarla əlaqədəyik. Çalışırıq yerli yazarlara dəstək olan hansısa bir formada, amma təəssüf ki, çox nəşriyyat bu yazarlarla özünü yaşada bilmir. Çingiz Abdullayev istisnadır, o satılır. Yəni biz onun kitabını 2000 tirajla nəşr edirik və bu bizim üçün ən yuxarı tirajdır. Bizim nəşr elədiyimiz ən yuxarı tiraj, indiki halda ən yaxşı gedən tiraj 2000 hesab olunur. Hətta deyək ki, Markesi biz 2000 nəşr etmirik, Orxan Pamuku 2000 nəşr etmirik. Düzdür, biz bu rəqəmləri onlara deyəndə gülməli gəlir və bəzən bizə deyirlər ki, deyək ki, hər dəfə bu kitabların adlarını siz çıxarırsınız siyahıya, hansı kitablar satışdadırsa o kitablar. Bəs necə olur, bu kitablar bitmir? Bitmir. Çünki biz hər dəfə kitab satanda bu kitablardan 5-6 kitab satılır. Çox kitab satılır. Təsəvvür edin ki, hər şənbə günü 5-6 kitab satılır. Bu 5-6 kitab nə qədər satılmaq? Ən yaxşı halda, düzdür? Ha. Ən yaxşı halda 5-6 kitab satılır. Yəni, bax gələk. Belə bir formada yaratdıq redaksiyamızı. Burada Rafael ilə Rəhilə olaraq xüsusi təşəkkür edirəm. Sonra
Ha, kalkın görüntüsü. Sonra bizim burada bütün yığma işlerini güne görüp hamısını bu yani kitaplar gelir, götürürler, yığır, böyle bir şeyler. Nəzrin bütün tərcümə işiyle o koordinasiya edir, tərcüməçilərlə çağırır, görüşür, plan verir işi, yoxlayır. Qanunların sistemləşdirilməsi ilə məşğul oldu. Bax, indi bizim bir ayrıca bir qrup var, o qrup qanunları sistemləşdirir. Bu iş, biz bu işdən biz vaz keçməmişik, yəni biz bunu kənara qoymamışıq. Bu işi görürük, o işi də aparan bizim Anardır, Anara da iş olsun. Çox sağ ol Anar. Bax belə, bütün yəni, nəşriyyat işləri burada görürük. Hər bir kitab dükkanına girən adam müxəqqir kitab dalıyla gəlir. Və bunu buraxmaq olmaz. Sadəcə ona düzgün istiqamət vermək lazım. Yəni demək lazımdır ki, sən əgər yeni başlayırsan, onu yeni başlayan kitab vermək lazım. Yəni o kitab onu deyir ki, ruhdan salmasın. Daha bir dəfə mən Dostoyevskinin yeni yetməsini verdim qızıma. O dedi ki, ayaqda mən bunu oxuya bilmirəm. Dedim, yox, oxumalısan. Amma sonradan gördüm ki, əslində oxumaq mümkün deyil. Yəni, doğrudan da yeni yetmə ağır əsərdir. Amma yeni yetmə dövründə gərək onu oxuyasan. Ağır əsərdə olsa, müəyyən şeylər var ki, onu gərək özünü məcbur edəsən. Oxuyasan. Tərcümə əzablı bir işdir. Mən tərcüməni, yəni mən də tərcümə etmişim. İndi də edirəm. Yəni sevdiyim bir yazısının əsərini hökmən özüm edirəm. Amma bu çox bəşəqqətli, amma ləzzətli bir işdir. Yəni bunu sən sevmədən, bu işi sən görə bilməzsin. Sən o sözlərin ardıcıllıqla düzüb qurmaq ləzzətini almasan, sən o işi heç zaman görə bilməzsin. Mən istəyirəm ki, Azərbaycanda bu şeyləri o qədər mürəkkəbləşdirirlər. Kitab satışının üzərinə əlavə, bax biz bu kitabı satırıq, əlavə 18% var olur. Həm kağızın 18% ödəyirsin, həm 15% üsul ödəyirsin, həm də ki, kitabın satışını 18% ödəyirsin. Yəni, sanki dövlət səni 2-3 qat elə yükləyib, mümkün altından çıxa bilirsin. Mümkündür. Kitabın baha olmasının səbəblərindən əsas biri, kitabın üzərində böyük vergi yükünün olmasıdır. Bu işdə əgər səmimi bir münasibət olsa, lap ədəbini saxla. Amma kitab dükkanların olsun da, deyək ki, Cəlilabadın 30 min əhalisi var, bir kitab dükkanı yox. 500 min gəncənin bir kitab dükkanı var, orada köhnə, balaca bir yerdə köhnə kitablar getmədiyinə görə şeylər olar. Və yaxud da, yəni, demək istəyirəm, Sumqayıtda indi-indi nəsə bir şeylərdir. Xaçmazda heç nə yoxdur. Bu rayonları gəzirsən, baxırsan ki, bir kitab dükkanı yoxdur. Amma su, bir də nə bilim, bir Yunan mifologiyasından bir şeyə bir heykal var. Heç nə bilim, yəni, Xaçmazda sən nə qədər eləsən, bundan bir antik şəhər üzərdə bilməcəsən ki, sən neymişsən ki, bu heykallar? Digər xarici dillərdən əsasən Fransız, bəzən hətta İngilisi də, İtalyan, İspan, Rus dilindən tərcümə olunur, Rus və yaxud Türk dilində bizə. Bəs o yönlə hansısa bir işlər aparılır, nəyəsin? Məsələn, İtalyanca bir dənə Periyerlə iddia edir bu. Çox yaxşı tərcümədir. Mənim çox xoşum gəldi. Allah oğlanın zövqündən xoşum gəldi ki, o necə gözəl bir əsər seçmişdir. Çox yaxşı bir kitabdır, Periyerlə iddia edir. Həm də ki, tərcümədə, biz onun tərcüməsində bəzi iradlar, amma burada yazısının bir üslubu var. Dediyi, heç yerdə bu adam dırnaq açmır, heç bir yerdə... Hə, bu adam, bu hər şeyi, bax, cümləni buraxır oxucunun öhdəsinə. Yəni, sən öz qənaətini oxuyandan sonra etkinə. Bu sənə ruslarda kimi tirə qoyub, sonra diyaloğu düzəltmir. Bu yazı ədəbiyyatının 90% kitabları elədir. Mən oxuyuram, bəzən oxuyuram tənəmin olublar, görürəm ki, dırnaq açılmıyıb, bəzən fikri başa da anlamaq olmur ki, bu kimin fikridir. Sadəcə, mən əsas mənə maraqlanan nəyim? Yəni, siz orijinaldan tərcüməyə nə qədər maraqlısınız və yaxud? Çox maraqlısınız, əlbəttə. Yəni, o yanda hansı işləri görürsünüz? Sadəcə, biz daim öz səhifələrimizdə, imkan olan yerlərdə ilanlar veririk ki, bizə tərcüməsi lazımdır. Yəni, biz tərcüməsiləri hər bir üsulundan cəlb etməyə çalışırız, işləsinlər. Bax belə, sizdən mənim istəyim nədir? İstəyim odur ki, Azərbaycanda yalnız 4 dildə mükəmməl tərcümələr biz ala bilirik.
fransızcadan çox mükəmməl tərcüməçilər var. Mən onları çox sevirəm. İngilis dilindən tərcüməçilərimiz var, amma mükəmməl deyil. Qəribədir ki, İngilis dili bilən çoxdur, amma Azərbaycan İngilis dilindən edənlər Azərbaycan dilini yaxşı bilmirlər. Bax, bu nə möcüzədir, başa düşə bilmirəm. Müqayisədə yaxşıdır. Alman dilindən edənlər var, amma zəifdirlər. Rusiyadan edənlər var, yaxşıdırlar. Mükəmməldirlər hətta deyərdim. Müəyyən tərcüməçilər var, çox mükəmməldirlər. Yəni, sizdən xahişim odur ki, bu müqəddəs peşəni genişləndirəsiniz. Yəni, praktiki tərcümə ilə məşğul olasınız. Əmin olun, inanın. Siz tərcüməni və kitabı satmaqla neft satanlardan daha zəngin ola bilərsiniz. Amma kitabın yanında olsanız, tərcümənin yanında olsanız.